Azərbaycan Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələri Kəlbəcər rayonu istiqamətində mövqelərimizi atəşə tutdu. Xəbərə keçməzdən əvvəl kanala abunə olub videonu bəyənin ki, hər kəs bu xəbəri görsün. Diqqətiniz üçün təşəkkür edirik. Ermənistan Silahlı Qüvvələri Kəlbəcər rayonu istiqamətində mövqelərimizi atəşə tutdu. İyunun 26-sında saat 14:50-dən başlayaraq iyunun 27-si saat 03:00 radələrinədək Ermənistan silahlı qüvvələrinin bölmələri Vardenis rayonunun Yuxarı Şorca kəndi yaxınlığında yerləşən mövqelərdən Kəlbəcər rayonunun Zəylik və İmambinəsi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Erməni mediasının bəzi saytlarında erməni ordusunda ölən və yaralananlar var deyə məlumat daxil olub. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.